Nefronun bu hissəsi haqqında artıq danışdıq, elə deyilmi? Xatırlayın, bu glomerul adlanırdı. Glomerul ona doğru gedən afferent adlanan arteriolanı qəbul edən quruluşdur. Bu arteriola böyrək arteriyasından ayrılır. Bu damar da burada ondan ayrılır. Bu damar efferent arteriola adlanır. Bunların hamısı glomerula aiddir. Deməli, efferent arteriola daxil olur və qıvrılır, daha sonra tək damar efferent arteriola şəklində çıxır. Bu proses zamanı 1 ton maye qandan süzülür və bu sarı kapsula daxil olur. Bu Bowman kapsulasıdır. Nefronun birinci hissəsi olan Bowman kapsulası əslində süzülüb sidik halına gələcək mayeni toplayır. Böyrəklər olduqca heyratamizdir. Səhrə çövulları həyatları boyu əsla su görə bilməyən heyvanlardır, çünki onlar səhrada yaşayır. Onların böyrəkləri sidiyi qatılaşdırmaqda və suyu Absorbsiya etməkdə o qədər yaxşıdır ki, bəzən sidikləri kristal şəklində olur. Bu ağırlı görünsə də, çöl gəmriciləri üçün işə yarayır. Gəlin nefronlarımızın necə çalıştığını öyrənək. Glomeruldan sonra nefronun bir his sonraki hissəsi budur. O olduqca qıvrımdır və glomerula yaxındır. Biz onu xüsusiyyətlərinə görə adlandırırıq. Glomerula yaxın olduğuna görə, proksimal və çox burulmuş olduğu üçün qıvrım deyirik. Bu proksimal qıvrım borucuqdur. Bu sözlər bir qədər çətin olsa da, onu mükəmməl təsvir edir. Proksimal qıvrım borucuq natrium və xlorid kimi ionların sorulması üçün çox vacibdir. Amma amin turşular və glukoza kimi bəzi makromolekulların qurulus vahidləri xüsusilə natrium ilə birlikdə reabsorbsiya olunanda suyu da özləri ilə götürür. Deməli, su da proksimal qıvrım borucuqda reabsorbsiya olunur. Proksimal gabrin borucuq bütün vacib qida maddələrinin 65%-ni reabsorbsiya edir. Bu nefronun hissələri arasında ən çox olanlardır. Buna görə də çox vacibdir. Nefronda daha sonra nə gəlir? Bu artıq ilgeyə çevrilir, böyrəyin dərniklərinə enir və sonra təkrar yuxarı qalxır. Bütün bu quruluş Henye ilgeyə adlanır. Burada göstərdiyim kimi Onun 2 hissəsi var və onlar əf istiqamətlərə gedirlər. Biri edən hissə adlanır çünki böyrəyin dərniklərinə enir və burada olan digər hissəsi isə qalxan hissə adlanır çünki o qalxır. Bunu nəyə görə önəmli olduğuna baxaq. Xatırlayın böyrək 2 əsas hissəyə ayrılır. Burada yuxarıda böyrəyin qabıq qatı adlanan hissə var. Burada isə beyin qatı dediyimiz hissə var. Böyrəyin beyin qatı çox duzludur. Ona görə ki burada çoxlu sayda ion reabsorbsiyası baş verir. Henle ilyeyinin qalxan və eylən hissələri müxtəlif maddələri reabsorbsiya edir. Eylən hissə suyu reabsorbsiya edir və buna görə burada əsasən su olur. Amma burada ionlar reabsorbsiya olmur. Bu ion keçirici deyil. Qalxan hissədə isə bunun tam əksi baş verir. Burada natrium xlorid, kalium kimi maddələr reabsorbsiya olunur və bu hissə su keçirici deyil. Qalxan hissədə su reabsorbsiya olunmayacaq. Və bu səbəbdən nəticədə çox gözəl sistem yaranır. Bu əks axın çoxalması adlanır. Əks axın çoxalma da çətin sözdür, amma tamamilə məntiqlidir. Yenə hissə və qalxan hissə əks istiqamətlərə getdiyi üçün əks axın deyirik. Əks axının səbəbi budur. Çoxalma deyilməsinin səbəbi qalxan hissədə ionlar reabsorbsiya edəndə və suyu reabsorbsiya etməyərək beyin qatının duzlu edəndə, yenə hissədə suyun passiv reabsorbsiyasının baş verməsidir. Bizim nefronda daşınma prosesi haqqında videomuz da var. İndi sadəcə yada saxlağıq ki, su passiv reabsorbsiya olunur. Yəni suyun reabsorbsiyasına heç bir enerji sərf olunmur və buna görə də enerji qalxan hissədə ionların reabsorbsiyasına sərf olunur. Aktiv daşınma istifadə olunur və ionlar beyin qatına aktiv olaraq pompalanır və qalxan hissədə Suyun olmaması onu düzlədir. Biz passiv sorulan suyun miqdarını artıra bilərik. Çünki o nefronun və ya böyük borcuqlarının ətrafındakı sahəyə aparılır. Nefronun ətrafındakı sahə interstisiy adılanır. Mən bunu burada yazacağam. Bu interstisiy adlanır. Bu nə borucuq, nə də damardır. O sadəcə olaraq boşluqdur. Bu bütövlükdə interstisiy adlanır. Interstisiyaya Reabsorbsiya olunan ionlar suyun passiv reabsorbsiyasına təmin edir. Belə fikirləşirəm ki, əksaxın çoğalması və Henle iliyaya haqqında anlaşımımız yarandı. Nefronun növbəti hissəsi geri dönərək glomerula yaxınlaşan və proksimal qıvrım borucuq kimi qıvrım olan hissədir. Bu qıvrım borucuq proksimal qıvrım borucuq qədər glomerula yaxın deyil. Buna görə bunu distal qıvrım borucuq adlandıracağıq. Bu hissə natrium və xlorid kimi ionların riabsorbsiyasına cavabdehdir və qan dövranına qayıtmalı olan xaric etmək istədiyimiz qida maddələrini geri qaytarmağa kömək edir. Ari videoda haqqında daha dərindən danışacağımız mövzu distal qıvrım borucuğun yenidən glomerulaya yaxınlaşmasıdır. Burada bir quruluş əmələ gəlir və o juxtaglomerulyar aparat adlanır. O qan təzyiqinə nəzarət edir. Böyrəyin bu hissəsi qan təzyiqini tənzimləyir və bu haqqda ayrı bir videoda danışacağıq. Beləliklə, distal qıvrım borucuq bura gəlib, glomerulla görüşüb və buradan ayrıldığına görə yerdə qalan mayeni toplamaq vaxtıdır. Bunu toplayıcı borucuq və ya toplayıcı kanalcıq yerinə yetirir. Bu nefronun daxilində qalanları toplayır və bunu qeyd etmək lazımdır ki, orada tək yığıcı borucuğu qidalandıran çoxlu distal qıvrım borucuqları var. Bu gördükləriniz Disstol qavrın borucuqlardır. Əslində toplayıcı borucuqda riabsorbsiya baş verir. İnterstisiyamımıza riabsorbsiya etdiyimiz əsas şey budur və digər riabsorbsiya etdiyimiz maddə beyin qatının dərinliklərində göstərəcəyim sidik çöfəridir. Sidik çöfəri xaric etdiyimiz əsas tullantı birləşmələrindən biridir. Ancaq bəzən böyrəklər hinlə ilgeyində suyun riabsorbsiyasına kömək etmək üçün beyin qatının osmoliyarlığını sidik çöfərini saxlamaqla artırır. Bu sidik cəfərinin təkrar emalı adlanan prosesə keçir, lakin indi bunun haqqında danışmayacağıq. Henle ilgyeyində su reabsorbsiyasını təmin etmək üçün beyin qatının osmoliyarlığını sidik cəfərini saxlamaqla artırır. Bu sidik cəfərinin təkrar emalı adlanan prosesə keçir, lakin indi bunun haqqında danışmayacağıq. Henle ilgyeyində su reabsorbsiyasını təmin etmək üçün beyin qatında osmoliyarlıq sidik cəfərini reabsorbsiya etməklə artırılır. Son olaraq İlgey mövzusunu bağlayıb efferent arteriyola nəzər yetirək. Efferent arteriyol da kapilyara daha sonra yenulaya çevrilir. Bütün rəfsurvisiya edəcəyimiz mavi rəngdə göstərilən maddələr burada buradadır. Ancaq hələlik onları qan dövranına salmağa yolumuz yoxdur. Efferent arteriyola burada bizə kömək edir. O digər arteriyolalar kimi kiçik kapilyarlar alınana qədər daha kiçik şaxələrə ayrılır. Bu kapilyarlar Nefron boyunca dolanaraq bütün bu bəs etdiyim interstisiyaya reabsorbsiya olunan maddələri toplayır. Nefronu əhatələyən bu kapilyarlar peritubulyar adlanır. Peritubulyar borucuğun ətrafında deməkdir. Maddələri peritubulyar kapilyarlara topladıqdan sonra bura geri qaytarıb prosesin tam əksini etməyə başlayırıq. Çünki indi oksigenimizi itirmişik, ancaq bu qida maddələrini qan dövranımıza reabsorbsiya etmişik. Daha sonra onlar bir araya gələcək, böyrək venasına birləşəcəklər. Böyrək venası sonra bunu bədənin digər hissələrinə geri aparır. Borucuqlarda qalanlar isə sidik halına gəlir. Toplayıcı borucuq sidiyin ilk olduğu yerdir və sidiyi böyrək kasacıqlarına göndərir. Sidik daha sonra xarici olunur.